Mən maşını paylaşan kimi hamı soruşur ki, qiyməti neçədir, taq qutaranı budurmu? Bir də bunun əsas göstəriciləri nədir? Mən gəlmişəm Performans Centerin Babək filialına, indi deyəcəm necədir, gəl dalımla. ...409 at gücü, 4 təkər 4-ü də aparır. AVD sistemidir. 7 sistem sürmə sistemi var. Qar olanda qara qoysan, grunt olanda grunta qoysan, ekonom var, komfort var, sport var. Kapotun altına bax, indi qiyməti deyəcəm. Bax, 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 kapotun altının nə qəşəng səliqəli. Bax, bax, bunun genişliyinə bax. Burada da bir dənə qabaq stolu var. Piknik eləyəndə çıxartdınız, ayaqlarını bağladınız, çayınızı dəmlədiniz, içdiniz. Qiyməti deyirəm, diqqətli olaq, diqqətli olaq. Bax, bu maşının Bike BJ30-u rahat 48 aya dək kreditlə əldə eləmək mümkündür. Rahat, belə gəldiniz, aform elədiniz, buraxdılar, getdiniz. Nağd alanda da bircə saat aform edirlər. İndi isə qiymət deyirəm, diqqətli olun. Neçə idi? Altda yazın. Bir də əsas nə yazmışdım üstdən? Qiymətin üstdən. Gözləyirəm.